Herkese salamlar dostlar. Kara Kartal kanalına xoş gəldiniz. Bundan əvvəlki olan videoya etdiyiniz dəstəyə görə hər kəsə təşəkkür edirəm. Bugünkü qısa videomuzun əsas mövzusu bu gün içində reallaşan yeni transfer xəbəridir. Belə ki, İtaliyanın Napoli klubunun formasını geyinən 30 yaşlı Zambo Anguissa ilə Beşiktaş klubu şəxsi şəkildə razılığa çox yaxınlaşıb. Lakin futbolçunun klubu ilə hələ heç bir danışıqlar aparmayıb. Çünki yeni gələcək baş məşqçi yaxud Sergen Yalçının qalması halında olacaq baş məşqçinin Zambo Anguissa transferinə hə deməsi ilə klub ilə danışıqlara başlanacaq. Lakin sabah biz yola Sergen Yalçınla davam ediləcəyini, yoxsa yeni bir baş məşqçi gələcəyini tam dəqiq şəkildə öyrənəcəyik. Əslində hal-hazırdakı vəziyyətə baxsaq, Sergen Yalçının getmə faizi qalma faizindən daha çox görünür. Lakin biz bunu sabah daha dəqiq şəkildə öyrənəcəyik. Belə ki, 30 yaşlı Zambo Anguissa'nın bu sezon 4 qol və 1 məhsuldar ötürməli statistikası var. Oyunçu üçün Beşiktaş klubu 10 milyona yaxın pul ödəmək istəyir və transferi ən yaxın zamanda reallaşdırmaq istəyir. Belə ki, onu da qeyd edək ki, Beşiktaş klubu hal-hazırda İngiltərə Premyer Liqasının köklü klublarından birinin ulduz futbolçusu ilə maraqlanır və onunla da şəxsi danışıqlar aparır. Əgər bu transferlə də reallaşsa, mən sizə bu xəbərləri dərhal çatdıracağam. Bugünkü videomuz buraya qədər idi. Kanala abunə olub like atmağı unutmayın. Sağ olun.